Azərbaycanda ən çox sosial müdafiə sahəsi ilə bağlı şikayətlər var. Unikal xəbər verir ki, bunu 2022-ci ilin dövlət büdcəsinə dəyişiklik layihəsinin müzakirəsi zamanı deputat Vahid Əhmədov, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimova müraciət edərkən deyib. Deputat sual edib ki, Azərbaycanda qazilən problemlərini həll etmək belə çətindir. Biri özünü yandırır, biri nazirliyin şüşələrini sındırır və s. Nədir problem? Müharibə bir ildən artıqdır ki, bitib. Amma onların problemləri həll olunmamış qalır. 11-12 min qazi var. Onların problemi niyə həll edilmir? Deyə Vahid Əhmədov əlavə edib. Vahid Əhmədov daha sonra bunları deyib. Mən bu məsələ ilə bağlı Maliyyə Naziri Samir Şərəfovla danışmışam. O, maliyyə probleminin olmadığını bildirib.